Ben gittim öz saadetimden kavuşmaya. Gittim daha o dünyanı gördüm geldim. Adama gezmeyi kaldım. Oyun olsun sen gidip görersin. Kim de o zaman kız verir mi? Senin kabağındaki sümüğü ömrünün akırına şimdiyse bəhsidir. Sensin. Bu molla bir tane kellahtı mənə. Sonra da bu hanım mənə bir tane kellahtı. Get tez operatör şəlalarını tap getirir. Boş tutur. Azar gedim onunla 8 saat söhbət eləmi? Ben de gelirdim bağlıncanı. Ama indi da qocalmışsan heç ne. O sevdadan el çek. Deyəsən yenə at çapmaq istəyirsən. Alo. Asiman biz seninle görüşməliyik. Biz təcili görüşməliyik. İki tane sevgilinin arasında qalacak. Pervin danışabilirsən. Hələ, ayaq açıb yeriyə də bilirəm. Sən bildiğin kimi deyil her şey. Mən səni çox qudurtmuşam ha. Alçağın biri sarsa. Ebi, mən görüşərəm o Yevra Kamandağın oğluyla. Allah pozi, val şeytanı pozi. Yəni ki, pozi pazdan çıxardarlar. Maşına çardı ver. Niyə? Baş sponsor Halal Nemət Min Bərəkət. Sponsorlar Goix Mənşə Tavadanlıqları və Sirab Suları. Niyə? 6 aprel saat 22'de Xəzərdə.